Gəlin Ağşəhər Breeze Tower ünvanında yerləşən Carpaxın yeni formatı Drive and Chill ilə tanış olaq. Birincisi coffee shop bölümüdür. Burada maraqlı avtomobillərlə birlikdə isti içkilər içərək dincələ bilərsiniz, belə deyək. Bu bölüm isə avtomobil sifarişi və satışı bölümüdür. Burada stokda olan avtomobillər nümayiş olunur. Eyni zamanda Almaniyadan birbaşa istehsalçıdan avtomobillərin sifarişini və satışını həyata keçiririk və ən əsası digər bir bölüm isə avtoyuma bölümüdür. Gəlin. Avtoyuma bölümünə keçək. Bu bölümdə isə avtomobilin yuyulması həyata keçirilir. Alman istehsalı avadanlıqlarla keyfiyyətli və sürətli şəkildə siz avtomobiliniz yuyularkən Drive and Chill Coffee Shop'unda dincələ bilərsiniz. Bir sözlə, Carpax'da yeni konseptlə sizi gözləyirik.